Lətifə soyu öz ikinci evliliyinə hazırlaşır. Torbada bir şey var. Torbada bir şey var. Mehriban Xanlarova və Emil bir zamanlar aralarında yaranan soyuq münasibətə aydınlıq gətirdilər. O elə bir sözdür ki, məsələn, adamın birinci sözü eşitəndə adamı sərs eləyə bilər. Yaşarın ifası qonaqlığa ayrı rəng qatdı. Canım sizə desin, bugün saat 16:00'da.